Salam hörmətli izləyicilər. Zabrat 2-də Zabrat dairəsindən Lavaş sexi tərəfə gedəndə həyət evimiz çıxıb satışa. Şəxsi tikili evdir. Sənəd olaraq kupçadır. Torpağın da evində çıxarışı var. Həyətdə yerləşən sanitar qovşaq. Həmçinin belə bir bisetka qoyulub həyət yanı sahəyə. Həyətində təmizlik işləri gedir hal-hazırda. Yerdən kürsülü cütdaş evdir. Dediyim kimi çıxarışlı bir evdir. Həyət yanı sahəsində evində çıxarışı var. Koridor sistemdə daxil oluruq. Ümumilikdə 3 otaqdan ibarətdir. İlk öncə mətbəxdən başlayaq çəkilişə. Qiymət çox münasib qoyulub. Ekranda görəcəksiniz videoya baxanda qiyməti. Kommunalların hər biri qoyulub, qaydasındadır. Yerləşmə yeri də dediyim kimi Lavaş sexindən qəbirstanlıq tərəfə gedəndədir. Qəbirstanlıqdan biraz qarşıda yerləşir. Ərazini tanıyanlar, bilənlər üçün məlumat verirəm ki, rahat olsun onlara. Bu formada ümumilikdə 2 yataq otağı, bir qonaq otağından ibarətdir. Koridor sistemdir. Təmirli evdir, özünüz də görürsünüz, yaşayış olunmayıb. Həyətində bisetkaya qədər qoyulub. Yəni, hal-hazırda görürsünüz, ustalar tərəfindən təmizlənir. Buyurun, əlaqə saxlayın. Bu qədər.